Əslində, Yevlaxa kim rəhbərli edir? Məlum olduğu kimi, Yevlaxa rəhbərli edən Eldar Əzizovun kürəkəni Anar Tağıyevdir. Əslində isə Anar Tağıyev güzgünün görünən tərəfidir. Yevlaxı idarə edən Bakı meri Eldar Əzizovdur. Kürəkənin idarə etmə bacarığından zəif olduğunu bilən qaynata rayonun idarə edilməsinə durmadan öz adamlarını göndərir. Media xəbərləri aza daxil olan məlumata görə rayonun başçısı kimi tanınıb Yevlaxlılara qan udduran kommunal birliklərin rəhbəri Şahmalı müəllimin ardı ilə Hüseynov İlqar adlı şəxsi Yevlax rayon icra hakimiyyətinin başçısının birinci mavini təyin ediblər. İlqar Hüseynov bu təyinata qədər Bakı şəhər mənzil kommunal təsərrüfatı departamentinin direktor vəzifəsində çalışıb. Eldar Əzizovun bir nömrəli əl altısıdır. Bu cür vəzifə monopoliyaları nə qədər, nə vaxta qədər davam edəcəyi bilmirik. Bir onu bilirik ki, Allah Yevlaxlılara kömək olsun. Xatırladaq ki, Anar Aqiloğlu Tağıyev 2019-cu ilin oktyabrında Yevlaxın icra başçısı təyin olunub. Qeyd edək ki, Anar Tağıyev Bakı şəhər icra hakimiyyətinin başçısı Eldar Əzizovun kürəkənidir. Səsləndirilən iddialarla bağlı adı çəkilən şəxslərin də mövqeyini işıqlandırmağa hazırıq. Bir daha qeyd edək ki, xəbərlə bağlı məlumat media xəbərləri az saytında yer alıb.